Kapı günlerim bizim değerli müğennlerimizi müşayet edecek bizim nağmeli konaklarımız. Eşk olsun diyelim değerli musikçilerimize, Minkeşehir'imizin çok değerli musikçileri. Hala ansamblumun üzüllerine ben salamlayacağım. Var olsunlar her biri. Bizim ses rejissorumuz Vicat kardeşim. Var olasın her zaman. Elə istərdim mən isə bu gözəl anında Tacir müəllimə söz verək, avazını eşidək Tacir müəllimin. Tacir müəllim, buyurun. Təşəkkür edirəm söz bildiyinizə görə. Axşamınız xeyir olsun, hörmətli qonaqlar, dəyərli bəylər, dəyərli xanımlar. Bu gözəl gündə, bu xoş gecədə sizin hər birinizə xoş istirahat, uzun ömür, can sağlığı arzulayıram. Və belə möhtəşəm bir mənsə dəvət aldığıma görə mən Məhəmməd Əli qardaşıma, Sadiq Baraza qardaşıma mən öz təşəkkürümü bildirirəm. Və sonda dəyimizi gəlinimizi təbrik edir. Onlara uzun ömür, can sağlığı arzulayıram, xoşbəxt olsunlar. Oğullu kızlı olsunlar, boşa kalsınlar. Çok mübarek, Allah doyumuza çok hayır versin. Örteyi bir yalan gider
Vətən üçün qeyrətli yol qız bilən Toy üçün tər döküb tədarik gülən Bugün kiməsi buğlu dönlərə Atalar alalar var olsun ay bəy Salat hazırlanın inşallah Bugün bu meslek gün açmış biri derdir biri yolun yarıdır Zahmet çekmiş neçe bahar neçe kış Atanın alalım aziz malıdır Başta bəyləşmiş bəzər tərlanan Allah qız atıcdı, qız da yollanan Arzu edən yalçasın mənə demir anan Kimin oğlu, kimin qızı varıdır Yaşa sənəkkər, gəlin Tazir müəllimin gürültülü almışsın ya Var ol sənəkkər Oynasın olsun sevilsin hamur Kardeşim Bacının coşsun iyi hamur Bütün dostlar görsün nereden alın Bizim diyarımız toy diyarımız Aynaya ahiyat namazçı olsun Gelin de sağ olsun, bey de sağ olsun Adettir diyenler bəxtiyar olsun Bak bağı bakşa iki zarıdır Əzrin əm aydın olsun Gün dapsın aydın olsun Bugün için Nevcavanın nişan günüdür Ay qohumlar gözleriniz aydın olsun Aziz aydın olsun, gün doğsun aydın olsun
sağ olun. Nazim Əlim, təşəkkür edirik. Nazim Əlim, var olasınız. Bir daha alqışlayaq dəyərli sənətkarımızı. Eşq olsun dedik Nazim Əlimə. Səli qonaqlar, mən istərdim, mədəsi bu gözəl.